Əziz dostlar, dəyərli valideynlər. Bu bir həftə mənim üçün o qədər çətin keçdikcə, sizlər üçün çox darıxdım. Güman edirəm ki, sizin də fikriniz mənimki ilə eynidir. Odur ki, mənə də öyrət efirdədir. Təbii ki, ilk öncə tapmacadan başlayacağıq. O nədir ki, içində qışdır, çölündə bahar. Təkrarladıram. İçində qışdır, çölündə bahar. Əziz dostlar, Hər zaman olduğu kimi, ən düzgün və ən tez cavab göndərən dostumuz həftənin qalibi elan olunacaq. Odur ki, cavabınızı ekranın altında gördüyünüz menedeöyrət.trt@gmail.com internet ünvanımıza gözləyirik. Dostlar, yaşlılarımızdan peşə soruşduq. Görəsən onların fikri nədir? Əziz dostlar, yanıma bir dənə balaca dostumuz gəldi. Görək onun fikirləri nədir. Salam, adın nədir? Fidan. Fidan, neçə yaşın var? 6. 6 yaşı var. Fidan, sən idmançı olsan nəyənərdin? Gimnast olardım. Gimnast olardı, vətənimizi təmsil eləyərdi elə. Həlal olsun dostumuza elə. Salam dostum, adın nədir? Həmzə. Həmzə, neçə yaşın var? 5. Həmzə, sən idmançı olsan nəyənərdin? Məndə boksçu olardı boksçu olardı. Onda dostlarımıza el elə kameradan. Salam dostum, sənin adın nədir? Dünya. Dünya. Dünya neçə yaşın var? 5. 5 yaşım var. Sən idmançı olsa nəniərdin? Sıç olardım. Üzgüçü olardı Dünya. Onda dostlarımıza el elə ataсынын anasının əşyalarını özüninkiləşdirmək istəyən uşaqlara. Burdan demək istədikləriniz varmı? Uşaqlar adası, adanın çantasına girib onun hansısa bir əşyasını götürüb özünə götürür və ya da atanın ataya məxsus olan hansısa bir əşyanı götürür özünə. Ada valideyn ana ata bu halı görə görərsə onu diyə götürdüyüdür, soruşmalıdır və başa salmalıdır. Deyə bilər ki, "Yəni sən bunu bizə desəydin, istəsəydin, biz sənə bunu verərdik və yaxud da sənə bunu biz də alardıq." Yəni sən istə biz verək texnikası ilə. Bəli, sən istə biz verək e, metodunu uşağa aşılabaldılar, öyrətdirlər. Bu tək balaca uşaqlarda deyil, eyni zamanda da məktəb uşaqlarında da tez-tez rast gəlinən bir hallardır. Və bu hallarda bəzən müəllimlər uşaqları önə çıxardaraq utandırırlar. Bunun həlli yolları. Xeyr, önə çıxarıb utadır bax lazım deyil. Onların şəxsiyyətlə toxub bax olmaz. Düzdür, məktəbdə, sinifdə də bu halları rast gəlib olur. Uşaqlar öz yoldaşlarıdır qələbədir və yaxud da dəftərlər və kitabları çaltlarına qoyub evə gətirirlər. Lakin evdə valideyn bu da gördükdə, ata ana bunu gördükdə və yaxud da bəli və bunu gördükdə uşağa çalışıb, aşla baldır ki, başa sal baldır ki, uşaq ikinci belə-belə bir qaydalar ikinci nəfər uşaq bu bu hərəkətləri eləbəsə, bu üsuldan istifadə etməsidir. Əziz uşaqlar, unutmayaq ki, hər kəsin öz əşyası var. Əziz dostlar, dəyərlı valideynlər. Bu gün şahmat dərnəyindəyik. Şahmat haqqında bir azdan sizlərə ətraflı məlumat verəcəyik. Amma ilk öncə müəllimimizi yaxından tanıyaq. Salam, özünüzü təqdim. Təq Mənim adım Elşən müəllimdir. Mən artıq 5-ci ildir ki, bu yazılıq mərkəzində şahmatdan dəstəyirəm. Bəs bizə şahmatın Azərbaycandakı tarixi haqqında qısaca məlumat verə bilərsinizmi? Əlbəttə. Azərbaycanda deməli ki, şahmatda bu cürə Vüsət alması, inkişafı ulu öndərimizin adı ilə bağlıdır. Bu gün bizim fəxr elədiyimiz Şəhriyar Məmmədiyarov, Teymur Rəcəbov, Rauf Məmmədov, bu yaxında dünyasını dəyişmiş bizim dahi şahmatçımız Rıqar Hacımov, Qədir Hüseynov, bax bütün bu dahi şahmatçılar hamısı ulu öndərimizən sayəsində dahi olublar. Ulu öndərimizdən sonra isə onun dahi oğlu İram Əliyevin adı ilə bağlıdır və biz bunun nəticələrini bu gün artıq görürük. Bütün dünya şahiddir ki, biz nələrə nail olmuşuq və bundan sonra çalışacağıq ki, bundan də böyük uğurlar qazanaq. Çox gözəl. Əziz dostlar, indi isə yanımda çox bacarıqlı bir dostumuz durur. Gəlin onu da yaxından tanıyaq. Salam, özünü bizim balaca dostlarımıza təqdim elə. Mənim adım Saləddin. 9 yaşım var. 3 ildir ki, uşaq yaradıcılıq mərkəzində şahmat dərələrinə gəlirəm. Çox gözəl. Saləddin, sən bizə nailiyyətlərindən bir az danış. Qoy dostlarımız da sənin bu məharətindən xəbərdar olsun. Yarışa getmişəm. Orda 4-cü və 3-cü dərəcələri almışam. Buna görə də mənə bir qızıl medal hədiyyə verdilər. Saladdin, biz və dostlarımız sənin tanlığımıza çox şadıq və ümid edirik ki, bundan sonra daha da ən böyük uğurlara nail olacaqsan. Belə əziz tamaşaçılar, bu gün də Azərbaycan şahmatını sizlərə tanıtdıq. İtaliya çoxlarımızın arzuladığı bir ölkə. Odur ki, diqqətiniz bizdə olsun. İtaliya rəsmi dili italyan dilidir. Paytaxt Roma şəhəridir. Ümumi ərazisi 301336 kvadrat kilometrdir. Ümumi əhalisi isə 58 milyon 462375 nəfərdir. Pul vahidi avrodur. Roma imperiyası eramızdan əvvəl 27-ci, eramızda 476-cı illərdə Qərlıx səhnəsində Roma Respublikasını əvəz etmiş və qədim dünya, o cümlədən qədim Roma tarixində əhəmiyyətli yer tutan dövlət olmuşdu. İtaliya şəhərlərindən Milan, Neapol, Turin, Palermo, Genoa, Bologna, Florensiya, Bari və sər kimi şəhərləri saymaq olar. İqlimi subtropik və mülayim aralıq dənizi iqlimidir. İqlimin müxtəlifliyi coğrafi uzunluqla izah edilir. İtaliyanın şimalında Padan ovalığında subtropikdən mülayimə keçid iqlimi hökm sürür. İstiyay və soyuq qış. Alp dağlarını çıxmaq şərti ilə qar nadir hallarda yağır. Alp dağlarında 1500 metrdən hündür ərazilər ilin 200 günü qarla örtülüdür. Əziz dostlar, indi isə İtaliyanın bayram günlərinə nəzər salaq. 6 yanvar, Pasxa, bazar ertəsi 25 aprel faşizmdən kurtuluş günü. 1 may əmək günü. 2 iyun respublika elan olunması günü. Bu gün Roma'da paradla keçirilir. 15 avqust Uspeniye. 1 noyabr bütün müqəddəslərin günü. 25 dekabr milad bayramıdır. Əziz uşaqlar, dəyərli valideynlər, indi isə İtaliya haqqında Bəzi maraqlı faktları diqqətinizə çatdırmaq istəyirəm. İtaliyada uşaq evləri yoxdur. Kimsəsiz ev heyvanları yoxdur. İtaliya turistlərin ziyarət sayına görə dünyada 4-cü yerdədir. Hər il bura 40 milyondan çox turist gəlir. İtalyalıların qəhvə növü Avropada çox məşhurdur. O espresso adlanır. Bu sözün həqiqi mənası Bu anda sizin üçün hazırlanmış deməkdi. Biri vardı, biri yoxdu. Bir qarı vardı. Bu qarnın bir balaca nəvəsi vardı. Nəvə o qədər balaca idi ki, ona cırtdan deyərlərdi. Bir gün cırtdan gördü ki, qonşu uşaqları meşəyə oduna gedirlər ailənin anasına dedi. Ay nənə, uşaqlarla oduna mən də gedəcəm. Qarı uşaqları çağıırıb hərəsinə bir parça yağ yaxmacı verdi. Cırtanı da onlara tapşırdı. Yolda cırtan özünü yerə vurub getmədi. Yoldaşları dedilər: "Ay cırtan, niyə gəlmirsən?" Cırtan dedi: "Nənə məni sizə tapşırıb. Məni dalınıza salıb aparın." Yoldaşları onu növbə ilə dallarına alıb meşəyə gətirdilər. Uşaqlar başladılar odun yığmağa. Gördülər ki, cırtan yığmır, dedilər: Aciqdan: Sən niyə odun yığmırsan? Cırtdan cavab verdi: Nənəm məni sizə tapşırıb, mənə də yığın. Uşaqlar ona da odun yığdılar. Sonra hər kəs öz odununu şalə bağlayıb dalın aldı. Gördülər ki, Cırtdan oturub baxır. Ona dedilər: Ay Cırtdan, sən niyə odununu götürmürsən? Nənəm məni sizə tapşırıb, mənim odunumu da siz götürün. Uşaqlar əlacsız qalıb, onun odununu da qallarına götürdülər. Biraz yol gedəndən sonra gördülər ki, Cırtdan geridə qalıb ağlayır. Yorulmuşam, nənəm sizə yağ yağmacı verdi. Yoldaşları onun sözünü ağzında qoydular. Onlardan biri Cırtdana açıqlandı. Pis öyrənərsən, daha səni dalımıza götürən deyilik. Cırtdan əlacsız qalıp yoldaşlarının dalınca getməyə başladı. Onlar bir xeyil getdikdən sonra axşam oldu. Qaranlıq qovuşdu, yolu azdılar. Meşədən çıxanda gördülər ki, bir tərəfdən işıq gəlir. O biri tərəfdən də it ürür. Biri dedi: "Işıq gələn tərəfə gedək." O biri dedi: "İt ürən tərəfə." Bilmədilər ha tərəfə getsinlər. Axırda cırtdan dan soruşdular. Ay cırtdan: "İt ürən tərəfə gedə, yoxsa işıq gələn tərəfə? İt ürən tərəfə getsək, it bizi qopar. Işıq gələn tərəfə getsək, bəlkə yolu tapa bildik." Uşaqlar işıq gələn tərəfə gedib bir divinin evinə çıxdılar. Div onları görəndə sevinib öz-özünə dedi: "Yaxşı oldu, gecə onları bir-bir yeyərəm. Uşaqlara biraz çörək yedirdib yatırdı." Gecədən bir az keçəndən sonra div uşaqların birini yemək istədi. Uşaqların yatıb-yatmadığını bilmək üçün dedi: "Kim yatıb? Kim oyaq?" Bu sözü eşidəndə Cırtdan tez başını qaldırıb billəndi. "Hamı yatmış, Cırtdan oyaq." Div soruşdu. "Cırtdan, niyə yatmırsan?" Cırtdan dedi. "Nənəm mənə bir gecə qayğanaq bişirərdi, yedirib yatırardı." Div qalxdı, tez qayğanaq bişirib Cırtdana verdi ki, "Bəlkə yatsın." Bir qədər keçəndən sonra Div yenə soruşdu. Yenə Cırtdan başını qaldırıb dedi: Ham yatıb cırtdan oyaq. Div soruşdu. "Cəştan, nə yatmırsan? Hər gecə nənəm mənə çaydan xalbərə su gətirərdi." Div ayağa qalxdı. Bir xalbər götürüb çaydan su gətirməyə getdi. Cırtdan da tez yoldaşlarını oyadı, dedi: "Bu div bizi yemək istəyir. Qalxın qaçaq." Uşaqlar tez qalxdılar, qaçıb çaydan keçdilər. Bir tərəfdən divinə qədər xalbəri suya salıb qaldırsa, gördü ki, xalbirdə su qalmır. Axırda tənğə gəlib qayıtmaq istəyəndə bir də gördü ki, uşaqlar çayın o tərəfindən gedirlər. İstədi sudan keçib uşaqların dalınca düşsün. Amma keçə bilmədi. Axırda onları səslədi. Ay uşaqlar, sudan necə keçirsiniz? Cırtdan tez cavab verdi. Get bir dənə dəyirman daşı tap, boynuna keçirt. Özünü sağat, onda keçərsən. Div cırtdanın sözünə inandı. Gedib bir dəyirman daşı tapıb boynuna keçirdi. Özünü suya atdı. Suda boğulub öldü. Bu da cıstana nağılı. Göydən 3 alma düşdü. Biri mənim, biri sənin, biri də nağıl söyləyən. Növbə gəlib çatdı keçən həftəki tapmaca-nın cavabına və qalibimizə. Cavab qarpız, qalibimiz isə Abdullayeva Eleanora. Əziz tamaşaçılar, bu günlük sizə çatdırmaq istədiklərimiz bu qədər. Ümid edirəm ki, hər şey ürəyinizcə olmuşdur. Özünüzdən möğayət olun. Sağ olun, salamat qalın.